Ağdam məscidinin minarəsindən çəkirik. Heç nə qalmayıb. Dağıdıblar şərəfsizlər. Nə günə qoyublar. O şeydən məşhur çəkir var. Qəstin sayıdır. Bu dağılmış divarın qabağı hissəsi vermaq idi. Heç nə qalmıyor bu yarmaqdan. Yadımda qalanı deyirəm. Bax bu hissə gördünüz. Səfər önəmsə dram teatrı idi. Onun sol tərəf, üzbəz duranda sağ tərəfindən birim gilə gedirdik. Yuxarı qalxmışam, ona görə təngi nəfəs. Deyirdim ki, kömən gəlib buradan. Məscidin yanından qoysalar gedib nənəm gilin evini tapa bilər. Amma çətin, tapmaq mümkün deyil. Yaman günə qoyublar. Hətta yol belə o qədər ot falan basıb ki, yol belə dardır. Heç nə qalmayıb bax bu boyda şəhərdən. Amma olmuşsun. İnşallah bərq eləyəcək.